Salam, sabahınız xeyir, hörmətli YouTube və TikTok izləyiciləri. Sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Poş qəsəbəsində, yəni Paştavoyda 4 sot torpaqda, bax, qarşıda gördüyünüz belə bir həyət evi satılır. Hal-hazırda mən deməliyim, uqlavoy torpaqdır, uqlavoy yerdir. 16-nın 25-ədir. 2 ədəd giriş-çıxış qapısı var. Hal-hazırda deməli siz qapılardan birini görürsünüz. Bura isə bax belə bir böyük pomesheniyadır. Deməli 6 metr enidir, 13 metr uzunluğudur. Qiymətin 53 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Sənədi çıxarışdır. Asan xidmətdə alqı-satqıya gedən sənəddir. İndi isə mən sizə bağçasını göstərirəm. Bağçasında 14 ədəd ağac növ var. Bax bu cürdür. Yenidən mən sizə deməli bağçasını göstərirəm. Deməli bax burada necədir? Bax bu gördüyünüz ərazidə qarşıda splaşnoy, deməli məhəllənin aşağı tərəfindən bax yol tərəfə qədər olan məsafə hamısı köhnə tikilidir. Qarşıda baseynisini görmək mümkündür. Böyük bir baseynisi var. Hamamını görmək mümkündür. Bax bu gördüyünüz ərazi splaşnoy, splaşnoy yenidən təkrar edirəm. Deməli köhnə tikilidir. Bax belə bir deməli həyət evinin qiyməti 53 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Qarşıda gördüyünüz pəncərənin arxasında isə qarajdır. İkinci ədəd deməli ikinci darvazasını görsünüz. Giriş qapısını, giriş çıxış qapısını nəzərdə tuturam. Burada 2 ədəd köhnə tikili otaq var, 2 ədəd təzə tikilidir. Hal-hazırda siz köhnə tikilini görsünüz. Bax bu həmin yer ki, yəni uqlavoy yerdir. Uqlavoy yerin özündə yerləşən, yəni küncdə yerləşən otaqlar bunlardır. Gördüyünüz kimi işıq yanmır. 37 nömrəli deməli orta məktəb çox yaxınlıqda yerləşir. Həmin mərkəzi yoldan hal-hazırda 10 nömrəli yeni avtobus işləyən 10 nömrəli asfalt yoldan, mərkəzi yoldan bu həyət evinə qədər olan məsafə 150-170 metrdir. Bura isə otaqlardan biridir. Bax bu otağın ölçüsü 4-ün 6-yadır. Qarşıda olan otağın ölçüsü isə 5-in 6-yadır. Bax belə bir daşınmaz əmlakın qiyməti deməli 53 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Polu taxtadır, möhkəmdir. Yenidən mən sizə ikinci otağını göstərirəm. Gəncə şəhərində Paştovoyda yerləşir. Yəni bu köhnə məhəllələrdə. Bax belə 4 sot torpaqda yerləşir. Qiymətin 53 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Bax belə, sizlərə uğurlar.